Azərbaycan, Türkiyə və Gürcüstan hökumətləri arasında Bakı-Tiflis-Qars dəmir yolu layihəsi çərçivəsində tranzit gömrük prosedurlarının asanlaşdırılması üçün ilkin məlumat mübadiləsinə dair saziş imzalandı. Sazişin məqsədi hər üç dövlətin ərazisindən keçməklə Bakı-Tiflis-Qars dəmir yolu layihəsi çərçivəsində tranzit qaydada daşınan yüklərə dair gömrük prosedurlarının asanlaşdırılması üçün ilkin məlumatların elektron mübadiləsinin həyata keçirilməsidir. Sazişi Azərbaycan Respublikasının hökuməti adından Dövlət Gömrük Komitəsi sədrinin birinci müavini, sədrin vəzifələrini müvəqqəti icra edən gömrük xidməti general-leytenantı Şahin Bağırov, Türkiyə Respublikasının hökuməti adından Türkiyə Ticarət Nazirinin müavini, gömrük idarəsinin rəhbəri Rıza Tunay Turaqay və Gürcüstan hökuməti adından Gürcüstanın Gəlirlər Xidmətinin baş direktoru Levan Kakava imzaladılar. Tranzit potensialının artırılmasına xüsusi diqqət yetirir. Ölkə rəhbəri davamlı olaraq bu məsələyə diqqət göstərir. Müvafiq dövlət orqanları qarşısında konkret vəzifələr və tapşırıqları müəyyən edibdir. Biz bir dövlət orqanı olaraq bu tapşırıqlar və vəzifələrin yerinə yetirilməsi üçün bütün işləri və üzərimizə düşən bütün məsuliyyət əsasında işimizi planlaşdıraraq nailiyyətlər əldə edəcəyik. Eyni zamanda bu məsələlər nəqliyyat daşımalarında, dəmir yolu nəqliyyat daşımalarında limanlarımızın da imkanlarının artılmasına xidmət göstərəcəkdir. Orta Asiyadan, Avropa regionundan, o cümlədən Şimal, Cənub nəqliyyat dəhlizlərinin inkişafına xidmət göstərəcək əlavə imkanlar yaradır. Yəni, çox tərəfli və çox maraqlı bir proseslər əsasında bizim daşımalarımızın həcmi artacaqdır. Bugün Türkiye'nin Azerbaycan'a ihracatı 2.3 milyar dolar civarında. Bu ihracatın %81'i karayoluyla gerçekleştiriliyor. Yani biz aslında demir yolunu neredeyse hiç kullanmıyor gibiyiz. Bir kısmı deniz yoluyla, demir yolunun payı ise çok düşük. Demir yolunu, yani bu hattın kullanılması bir, maliyetlerin aşağı çekilmesi açısından önemli. İki, zaman tasarrufu açısından da önemli aslında baktığınız zaman. Çünkü bugün karayollarına çok büyük bir yüklenme var. Bugün sarp önemli miktarda kuyruk da oluşuyor maalesef. O kuyruğu eritmeye çalışıyoruz. Dolayısıyla Azerbaycan'a buradan gidecek ürünler bizim için çok önemli. Aynı zamanda Orta Asya'ya açılım için de önemli. Bunların hepsini bir araya aldığımız zaman, Gürcistan için de önemli. Bunların hepsini bir araya getirdiğimiz zaman bu her ülkeyle, her üç ülkenin de ihracatı maliyyətlərinin aşağı indirilməsi açısından önəmli bir adım deyə düşünürüz. Saziş Trans-Avropa və Trans-Asiya dəmir yolu dəhlizlərini birləşdirən Bakı-Tiflis-Qars dəmir yolu vasitəsilə yüklərin fasiləsiz vaxtında və səmərəli şəkildə daşınması baxımından mühüm imkanlar yaradacaq. Belə ki, mallar haqqında ilkin məlumatların elektron mübadiləsi təşkil edilməklə gömrük prosedurları sadələşdiriləcək, sərhəd keçmə prosesləri sürətlənəcək. Eyni zamanda qarşılıqlı razılaşdırılmış müasir gömrük nəzarət metodları hesabına vaxta qənaət ediləcək ki, bu da yüklərin rahat keçidinə şərait yaradacaq. Qeyd edək ki, imzalanan saziş regional və beynəlxalq ticarətin asan və sürətli şəkildə reallaşdırılmasında gömrük sahəsindəki əməkdaşlıq fəaliyyətinin daha səmərəli şəkildə qurulmasına mühüm töhfə verəcək.